Bu məmləkətdə bərkə dəstələşdən örgən şəhər, çünki dəstələş fikirləşdən örgətədi Steve Jobs. Bu cümləni birinci okuqanımda, birinci işgəmdə çünməyəm mən. Nə üçün Steve Jobs bu cümləni okuqan, özə fikirləş üçün nə işə çıx gərək, niçə çıxsə fikirləş ösədi. Özə fikirləşini niçə östürsə boladı. Keyinçəlik şu data oku mərkəzini işləyib görüb, bir yerə gəldim, dərslərdə qatlaşıb, açıq dərslərdə qatlaşıb, keyinçəlik şu web dəstələş kursuna yazıldım. Hazırda indi 3 həftədən bu yan şu HTML, CSS-lərini örgən kiyatırmam. Məsələn, bir sayt nəyə atacaq istəm, üstündəki şablonun içi küşədi, rəsminin içi küşədi, şuna hər bir detalını, şunun bir teqlər, elementlər, atributlər işə çıx gərək, şunun bir düşük gərək. 3 həftə mobilində şu HTML, CSS-ni örgən gəyən bolsam, hazırda bizi saytını, şu skeletini, bizi maketini yasaşa örgəndim. İndilikdə şu 3 ay mobilini ötüb olundan ki, şu 3 ay kursunu ötüb olundan ki, yenə üzümü, işimi, fəaliyyətimi davam etdirəcək mən. Hazırda 15 yaş bolsam, şu 15 yaşadan köp yenə saxalar üzümü, nə o dedi, urunub gördüm, sınak gördüm. Şu sport saxasından, musika saxasından köp yenə, indi şunu çünüb etdim, aynən şu saxa mən üçünlükini. 5 ildən ki, üzümü görədən baxsam, şu Ketel'də, şu Amerika Qoşma Ştatını köpkünə gigant kampaniyalarını üzüm işlər görəcək mən, üzüm sınak görəcək mən. Dəstələşdə, umumam, üzü universitet bu dərəcədə şərt məsələb olayman, nə o desə, bazı gündə internetdə həmə mənbələ, həmə məlumatla, həməsi məvcud, materiası aladın. Adamım Nick Vujicic, Nicholas Vujicic, 2 ayaq, 2 koyulsuz insan. Ləkəli hazırda şunun bir YouTube-lara bir erişkən insan. Köpkünə insanı xayata çakıb bərdiyən ki insan. Substudy deyəndə özümü məsələn, time managing-də qaridan basaq. Köpürək vaxtımı kompüterdə ötürəmə, şu kompüter əldəmdə ötürəmə. Kompüterdə əsasən şu dərslərdən, şu dəstələşlərdən taşqarı onlayn kitabla okudduramə, treninglə işitdirəmə, infaktir, bloggerlə bağlı məsələn, teacher-əzəm, yenə kimlə isə olar da çıxılanı. Dələrə matajət qoy verəsəyəm.